millet niye göre cemaat küçede kalmalıdır? Niye göre bu cemaat de gelmelidir Milli Məclisin qabağında? Bu deputatlar oturublar, kimin maaşını alırlar? Xalqın maaşını. Bugün Sovetski sakinleri Milli Məclisin binası karşısında etiraz ediblər. Sakinler evlerinden zorla çıxarıldıqlarını, alqı-satqı müqaviləsini bağlamağa məcbur edildiklerini bildirir. Onlar deyir ki, Sovetski ərazisindən köçürülən vətəndaşlara torpaq pulu verilməyib. Biz də elə nəyin davasını eləyirik ki, öz torpağımızın davasını. Biz olmuşuq Sovetski qaçqınları. 500 manatdan yardım verəcəklər, o 500 manatdan olan yardımı da 100 manat, 150 manat kime nə sərf elədi onu verirlər. Kırık pul verirlər. Vəssalam. Biz öz haqqımızı tələb eləyirik. Gətirib versinlər bizim haqqımızı. Bizim dədə-baba mülkümüzün torpaqlarının pulunu istəyirik. Başqa bir şey istəmirik. Hansısa bir məmurun cibinə girmirik. Hansısa bir məmurun öz torpağının pulunu istəmirik. Biz öz torpağımızın pulunu istəyirik. Şəhərin ortasından gidip çünkü küncə kəniyə dağılır kətlərə. Şəraitimiz yoxdur, yolumuz yoxdur, suyu gəlmir. Niyə görə? Biz rayondan gəlməmişik ki, biz şəhərin mərkəzində yaşamış bu növrlar. Bizim burada 2 ildir yığışmadığımızın səbəbi nədir? Yəni bu Yusufov, bu Cavanşir. Bu icra hakiminin başçısı Əziz Əzizov. Əziyyət verirlər, bizim evin yan tərəfini sökərək, işığı, qazı, suyu kəsirlər. Yəni bizi məcburiyyət qarşısında biz çıxmışıq. Ancaq biz öz razılığımızla çıxmamışıq. Sakinlər Milli Məclisin həyətində qəbul olub. Onlara bildirilib ki, məsələyə baxılacaq. Dedilər ki, bugünkü günə bizim işimizə baxacaqlar. Gözləyin cavabı. İçəridən Milli Məclisdən adam çıxdı. Bizə dedilər ki,